Bu əzizim, yenə külək əsir, hava soyuqdur. Tökülən hər yarpaq ömürdən düşür. Deyirlər, sevənlər vəfalı olsa, qayıdıb dünyaya bir də görüşür. Bağışla sən məni, məni bağışla. Gəlib mən son dəfə səni görmədim. Qorxdum ki, əlvida deyib gedərəm. Elə bilərsən ki, səni sevmədim. Canımdan olmayan, canın parçası, bəlkə görüşsəydik, yenə sevərdik. Qəlbimin ən şirin bir macərası, bir ömrü bir ana qurban verərdik. Könül pəncərəsin elə bağladım, bir daha boylanıb baxan olmadı. Səni ürəyimdə elə saxladım, nə qədər gəzdilər, tapan olmadı. Bəlkə bu talihin bir oyunu imiş, yadağa, yadaşa atdılar bizi, elə ömür boyu ayırsalar da, elə bir dünyada tapdılar bizi. Bağışla, bağışla əzizim, məni bağışla, səninlə görüşə gələ bilmədim. Demişdim, ayrılsaq ölə bilərəm. Bağışla, bağışla, yaşadım, ölə bilmədim.